O xutar. O xutar. Səsindən əllətif şirlər dinləyim. O xutar. Bir qədər nəğməni su kimi alışan ruhuma çiləyim. O xutar. Sən kimunudar? O xutar, o xutar. Tar mənim üçün uşaqlığımdır. Tar mənim üçün ailəmdir. Tar mənim üçün gəncliyimdir, tələbəliyimdir. Xatirələrimdir. Tar mənim üçün atamdır, anamdır, ailəmin ə, içidir, həyat tərzimdir, daxili aləmidir, hisslərimdir. Azərbaycan İfaçılıq məktəbinin gənc və istedadlı təmsilçisi İmanov Şəhriyar Ayazovlu. Doğum tarixi 1989-cu il. Atası rəssam, anası musiqi öyrətməni. Atası rəssam olsa da, oğlunu rəssamlığa deyil, musiqici olmağa yönləndirir. Anası dəstək olur. Kiçik yaşlı Şəhriyara isə təbii ki, baş üstə demək qalır. Deməzdim ki, o yaşlarda xüsusi bir sevgi var idi tərə, çünki yaş elə bir yaşdı ki, musiqiyə marağın ola bilər, amma tam belə atadan anadan tələb eləyəsən ki, məni tərə qoymusu kimi elə bir şey yox idi. Amma boş vaxtlarımı daha səmarəli keçirmək üçün istiqamətləndirilmişdim musiqiyə və bu alətlərin hansı deyə seçim olanda tərə seçmişdilər valideynlərim. Beləliklə, gələcək illərdə tanınmış musiqiçi adını qazanmaq üçün çalışmalar musiqi məktəbindən başlayır. Çox keçmir. İlk uğurlar 1998-ci ildə qazanılır. Məktəb daxili müsabiqədə 1-ci yerin qalibi və gələcək illərdə ard-arda arda müxtəlif müsabiqələrdə 1-ci pillədə dayanır. Qırğızistanda keçirilən İsizkul Yıldızları festivalında da qalib olur. Bülbül -bül adına Musiqi Məktəbini bitirdikdən sonra 2005-ci ildə Azərbaycan Milli Konservatoriyasına daxil olan Tarzənin məsuliyyəti bir az daha artdı. Respublikanın tanınmış əməkdar və xalq artistlərindən dərs aldı. Beynəlxalq Muğam Aləmi Festivalında böyük uğur qazandı, daha bir qələbiyyət. İc e, Musiqi Məktəbində Davud Məhəmmədullayev Respublikanın əməkdar artisti, sonra Bülbül -bül adına Orta İxtisas Məktəbində Ümid İbrahimov xzastan e, muğamla Ağasəlim müəllim Abdullayev Azərbaycan Respublikasının xalq artisti, Ümid müəllim də Azərbaycan Respublikasının əməkdar müəllimidir. Sonra konservatoriya daxil oldum, orada da eyni müəllimlər oldu. Şəhriyar aldığı dərslərlə qənaətlənmədi, durmadan çalışdı. İfə etdiyi alətlə ifalarına yenilik gətirməyi düşündü və bunu bacardı. Yeni kompozisiyalar yarandı. Azərbaycanda uğurlu çıxışları onu dünya səhnələrinə daşıdı. Tar musiqisini anlamayan insanlara da yenilikləri ilə bu musiqini sevdirməyə bacardı. Dünya salonlarından alqış qazandı. Nədən yenilikçi oldunuz? Tar milli alətdir. Milli musiqimiz, muğamlarımızı olduğu kimi ifa edib alqışlanmaq olmazdımı? Necə geldiniz bu ifalara, sualımıza? Dinləmək Hansı musiqiləri dinliyirik, bazamıza hansı musiqiləri topluyuruq. Sonra o ə, istehsal elədiyimiz musiqidəki hansı gözünü özünü göstərir. Onlar çox böyük şərtdir ki, hansı musiqiləri dinliyirsən, kimləri dinliyirsən, necə dinliyirsən, nə qədə dinliyirsən. Mən deyərdim ki, bu o həmin dinləməklərin bilmirəm bəhrəsi idi, yoxsa özümdə də çox səslikli musiqiyə ə, maraq var idi deyənə onu tara köçürmək istədim ee gitaranı sevirən bəlkə gitaranın hardasa səslənmələrini tara köçürmək istədim, tarda eşitmək istədim deyərdim. Tar fərqli bir instrumendir. Onu hər kəs sevməyə bilər. Tarı sevdirmək ifaçının üzərinə məsuliyyət qoyur. Onun səsinə dinləyiciyə sevdirə bilmisənsə, demək ki, sən tarzənsən. Təbii ki, hər çıxışda biz çalışırıq ki, ələti musiqini insan sanatı, mədəniyyətimizi sevdirəy və o alqışları insanlardan alaq. Bu yaxında Braziliyada olduq. Həddindən artıq böyük marağı var idi çünki orada ilk dəfə Azərbaycan etno cazı səsləndirdi. Fransa'nı qeyd elərdim. Ümumiyyətlə Fransa bir sənət mədəniyyət ölkəsidir. Paris mədəniyyət şəhəridir. Hər zaman orada musiqiyə böyük maraq olub. Azərbaycan dilləyicisi qarşısında çıxış etmək daha həyecanlıdır. Çünki bu memləkətin dinləyicisi bu musiqi sədaları altında yaşlandı. Hər hansı xarici ifa qəbul olunmayacaq. Deməyə ular ki, səf eləməyə ehtiyarın yoxdur, çünki burada həm rəqabət var, çünki mən tək tarzən deyiləm, mənim yaşıdlarım var, rəqiblərim var ən yəni, rəqib Simayik məndə gedir deyir. Və çalışırsan səhfləri və yaxud hansı qüsurları minimuma endirməyə. Və bu təbii ki qeyrədi bir həycan verir və məsuliyyəti artırır. Hı, bəli, ən çətini öz vətənindəki səhnədə çıxış eləmək idi. Şəhriyar İmanov 5 ildir ki Azərbaycan Milli Konservatoriyasında tər dərsləri verir öyrənciləri artıq müsabiqələrdə layiqli yer tutmağa da nail olmuşlar. Öyrətmən olaraq bu tarizənin də uğurudur. Belə də olub, yəni. Tələbələrə bildiklərini, təcrübəvi öyrətmək, onlarla paylaşmaq bu tamamilə başqa bir şeydir. Yəni bunun nə səhnəyə adiəti var, nə müsabiqəyə, nə çıxışa, heç biri. Tamam, bu başqa bir şeydir, tamam başqa bir abı havadır, tamam başqa bir psixologiyadır. Çünki səhnədə sən ifa edə bilərsən 3 dəqiqə, 5 dəqiqə, amma burada 6 tələbə, 7 tələbə, 10 tələbə, onların hərəsindən dil tapmaq, kontakt qurmaq, öyrətmək, hərəsinin öz kaprizləri var, təbii ki, onlara uyğun nə isə öyrətməyə çalışmaq və hərəsinin də Ə, öz ə, perspektiv dərəcəsində öyrətməyə. Tarzına daha çox uğur qazandıran öz bəstələridir. Yarattığı kompozisiyalardır. Xalq musiqisi, klassik musiqi və cazın sintezi. Budur müasir dünyaya tar səsini sevdirən, bu musiqini anlayan, dinləyicini salonlara toplayan çalışıram ki ona hansısa bir Paris izləyicisi və yaxud qeyri bir millətdən olan izləyici dinləyəndə bizim muğamımızı da duysin, bizim klassikamızda duysin, tarın imkanlarını görmüş olsun. Yəni tar tək Azərbaycan sərhəddində məhdudlaşan bir alət kimi olmasın. Biz muğam təhsili alırıq biz istəsək də muğamdan kənara çıxa bilmərik. Təbii ki, qurduğumuz, düşündüyümüz musiqilər muğam zərində olur. Burada iki e, sahənin qovuşmağı var. Həm muğam, həm klassik musiqi. Və üstəgəldə artıq ifaçının biraz əlavələri, özünə məxsus nüanslar, fantaziyasına aidəli gələn o şeylər və nəticədə belə bir kompozisiyalar alınır. Qarşıda neçə-neçə konsertlər. Azərbaycan tarının simlərindən gələn musiqini dinləməyə gələn insanlarla görüşləri var gənc tarzanın. Geriye, vətənə alqışlarla dönməsi üçün çalışmalı, bəyinə də çalışmalıdır.